Niyaz Məmmədova, TİSİ şirkətinin əməkdaşı. Zəhmət olmasa ilk öncə, əgər səsim eşidilirsə, çatmaməsinə zəhmət olmasa qeyd edin səsin eşidilməsi ilə bağlı. Əla, webinara başlamazdan əvvəl mən sizə qısa bir məlumat vermək istəyirəm. Həm TCS haqqında qısa və webinarımız haqqında bildirmək istəyirəm ki, yəni sertifikat əldə etmək necə olacaq, sertifikat əldə edəcəksinizmi, nələr öyrənəcəksiniz, sadəcə qısa bir giriş vermək istəyirəm. Əvvəla deyim ki, webinarı Agil müəllim keçəcək, Agil Vəliyev. İndi mənim, belə deyim, çıxışımdan sonra Agil müəllim webinara davam edəcək, həm özü, həm də webinar haqqında məlumat verəcək sizə. Əgər webinar getdiyi vaxtda sizdə hər hansı bir sual yaranarsa, siz zəhmət olmasa chat bölməsində suallarınızı qeyd edin. Müəllim webinarın son 30 dəqiqəsində həmin suallara baxıb cavablandıracaq, yəni bütün suallarınıza cavab veriləcək. Qısa olaraq şirkətimiz haqqında deyim ki, TİSE şirkəti 2007-ci ildən bəri fəaliyyət göstərir və Azərbaycanda belə deyim, beynəlxalq akkreditasiyalar əsasında fəaliyyət göstərən ilk şirkətdir və bizim xidmətimizi indi bilənlər bilir, bilməyənlərə də məlumat üçün deyim ki, bizdə həm təlim-tədris xidməti mövcuddur, həm də mühəndislik xidməti mövcuddur ki, təlim-tədrisdə burada həm sətəm sahəsi, yük qaldırma, sənaye texnikaları, operatoru təlimləri, inspeksiya NDT inspeksiyaları ilə bağlı, yoxlamaları ilə bağlı təlimlər mövcuddur. Və mühəndislik xidmətlərində isə yük qaldırma, neft sahəsində və elektrik avadanlıqlarının testi, yoxlanması, inspeksiya olunması kimi xidmətlər, dağıdıcı və qeyri-dağıdıcı üsulla yoxlama xidmətləri mövcuddur ki, yəni bu xidmətlərlə daha geniş məlumatı bizim saytımızdan da əldə edə bilərsiniz və orada təlimləri və inspeksiya xidmətlərini daha yaxından görə bilərsiniz. Bizim əsas müştərilərimiz də yəni təkcə ölkə daxilində deyil, həmçinin ölkə xaricində Gürcüstan, Qazaxıstan və Türkiyə kimi ölkələrdə də xidmət göstəririk, mövcuddur xidmətimiz. Webinarın bağlı deyim ki, webinarın sonunda hər kəs sertifikat əldə edəcək. Sadəcə sertifikatı əldə edə bilmək üçün siz nəzəri qiymətləndirməni uğurla tamamlamalısınız. Nəzəri qiymətləndirmək üçün webinar bitdikdən sonraki bir neçə gün ərzində link paylaşılacaq sosial şəbəkədə və RMP-dən, RMP üzvü olan şəxslər RMP qrupundan görə bilərlər həmin linki. Siz həmin link vasitəsilə daxil olacaqsınız. Orada qiymətləndirmə, yəni belə deyim ki, imtihan kimi olacaq, amma belə bir çətin imtihan olmayacaq. Sırf webinarda nələr keçirilibsə, suallar ondan olacaq. Webinarın əvvəlindən, sonundan və ortasında hansısa mövzulardan, müəllimin danışdığı hissələrdən bir suallar olacaq. Yəni, qısacası, sertifikat ala bilmək üçün əvvəldən sona qədər gərək ki, webinarı diqqətlə izləyəksiniz. Və mən burada əslində istəyərdim ki, bir harada paylaşılacaq o link onu da bölüşüm. Bir saniyə, mən ekranımı burada bölüşüm sizinlə. Yəni, istəsəz özünüz də daxil ola bilərsiniz o linkə, orada görəcəksiniz. Deməli, burada tcs.els.com, bu bizim ELS-in linkidir. Burada free materials bölməsi var ki, bura daxil olacaqsınız, bu səhifə sizdə açılacaq və burada webinarın sualları paylaşılacaq. Yəni, burada free materiallar da ödənişli şəkildə daxil olacaqsınız. Nəzəri qiymətləndirməni uğurla tamamlayacaqsınız və avtomatik sizə ekranda sertifikat açılacaq və PDF formatda sertifikatınızı özünüz yükləyə bilərsiniz. Sadəcə məlumat üçün deyim ki, bura daxil olduqda gərək siz qeydiyyatdan keçəsiniz və bu qeydiyyatdan keçirəndə yazdığınız ad soyad birbaşa sertifikatda yazılacaq ad soyad olacaq. Və hər hansı bir problem yaşasanız və ya sualınız olsa, burada chat bölməsində yaza bilərsiniz. Ora e-mail adresinizi də qeyd edin, zəhmət olmasa biz sizə geri dönüş edə bilək. Belə, mən indi ötürürəm mitingi, belə deyim, webinarımızı Agil müəllimə. Agil müəllim, siz buyurun, zəhmət olmasa özünüz haqqda və istəyirsiniz webinar haqqda qısa bir məlumat verib start verin. Çox sağ olun, diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun, Günaz xanım, təşəkkür edirəm, hörmətli təlim iştirakçıları. İlk öncə istərdim özüm haqqımda məlumat verim. Mən özüm İsveçdə, əsas Lund Malmö Universitetlərində olmaqla və Norveç, Danimarka, Finlandiya Universitetlərində data analitikası, research methods, gamification, bu sahələrdə tədrislər aparım və design thinking. Və bu gün də çalışacağam ki, sizə core konseptləri verəm. Çünki sahələr həm prioritetdir,
və hər biri haqqında maksimum çalışacağım ki, ilkin basic knowledge-ləri verəm. Çünki bilirsiniz, yalnız biri haqqında öyrənməyimiz üçün bizim bir kursa ehtiyacımız olacaq və qarşı periodlarda təbii ki, siz mənim çıxışlarım əsasında evaluation edib, nəticə çıxardıb, hansı platformun sizin üçün daha proqramın daha uyğun olacağını vurğulayıb və ona uyğun da biz təlimləri davam etdirərik. Təbii ki, bugün birinci başlayıram data analitikası və research method. Ümumiyyətlə, research method və data analitikası bunlar bir-biri ilə əlaqəli bir proqramlardır. Daha doğrusu, research method, yəni tədqiqat metodları data analitikası olmadan mümkün deyil və data analitikası üçün də mütləq bir research etməliyik. Və bunlar çox qarşılıqlı və kompakt bir formatda fəaliyyət göstərir. Və təbii ki, birinci çox istərdim ki, bizim bu proqramlara application, yəni müraciət etməyimizin əsas məqsədi böyük əksəriyyətimiz bugün mövcud iş mühitində təbii ki, kifayət qədər tədqiqat və məlumat bacarıqları inkişaf etdirməliyik. Və data analitikası da bu sahələrdən biridir. Və bu baxımdan da çox əhəmiyyət daşıyır və bunun daha dərindən öyrənməyimizə ehtiyacımız var. Çünki sahə kifayət qədər genişdir və kifayət qədər geniş platformlarda analizlərə hədəflənir və mən çalışacağım ki, bunlar barəsində qarşı çıxışlarımda sizə məlumat verim və eyni zamanda da hazırda iş mühitinizdə, çalışdığınız mühitdə bu platformlar sizin üçün daha vacib və önəmli olacaqdır. Təbii ki, core konsept olaraq yenə təkrar deyirəm. Birinci mən başlayacağım tədqiqat metodlarından, çünki tədqiqat metodlarından başlayaraqdan biz keçid edəcəyik data analitikasına və daha sonra design thinking, hansı ki yeni sahədir. Və eyni zamanda elektron sahibkarlıq, entrepreneurship aspektinə hədəflənəcəyik və gamification, bəziləriniz bəlkə də gamification-ı yalnız oyun üzərində düşünürlər, amma bu Finlandiya kimi, Skandinaviya bölgəsində, ölkələrində ayrıca bir ixtisas kimi tədris olunur və bunun biznes mühitinə necə adaptasiya olması ilə bağlı mən sizlərə çalışacağım ki, basic knowledge-ləri, yəni ilkin bilikləri paylaşım. Təbii ki, birinci başlamaq istərdim. How do you think? Mən presentation-ı ingiliscində hazırladım, amma çalışıram ki, sizə Azərbaycan dilində bunları konseptini daha aydın şəkildə verim. İstənilən bir prosesləri, hadisələri biz bilməyimiz üçün təbii ki, burada ilkin olaraq bir neçə mexanizmlərə, tuzlara müraciət edirik. Ümumiyyətlə, bir biliyin formalaşması üçün bir ənənəvi olaraq konsept var ki, yəni biz biliyi hardansa kitabxanalardan, hansısa bir mənbələrdən müraciət etməklə əldə edə bilirik. Və yaxud da ki, müşahidələrimiz əsasında biz bunu, yəni personal experiences, müşahidələrimiz əsasında biz bunu əldə edə bilirik. Və yaxud da mediadan izləyirik hansısa bir prosesləri və görürük ki, doğrudan da bu bir problemdir və bunun araşdırılmasına böyük ehtiyac var. Və yaxud da hansısa bir qurumlar səviyyəsində reportlardan və mövcud situasiyaların analizlərindən nəticə çıxararaq biz buradan anlayırıq ki, bu sahədə doğrudan da bir tədqiqata ehtiyac vardır. Və buradan keçid alıram tədqiqat aspektinə, yəni core konsept olaraq tədqiqat nədir anlayışına cavab versək. Təbii ki, tədqiqat anlayışı buradan gördüm, discover new knowledge, yəni yeni biliklərin kəşf edilməsidir. Və eyni zamanda buradan irəli gələn suallara cavab axtarmaqdır. Burada da tədqiqatı biz iki aspektə bölürük. Əsas iki core aspektə bölürük. Burada bir basic research-dir, bir də applied research.
Basic research dedikdə burada yəni sırf olaraq əsas tədqiqat. Tutaq ki, hər hansı bir nəzəriyyə haqqında bilmək istəyirsiniz. Məsələn, relativity teori deyə bilərik. Məsələn, Adam Smith'in Labor of Division əmək bölgüsü bir nəzəriyyəsinə baxış keçirmək istəyirik. Bunlar basic research-dir. Yəni, hansısa mövcud bir tədqiqatdır və biz ona müraciət edirik. Yəni, exist olan, mövcud olan bir tədqiqatdır. Bəs applied research nədir? Burada əlbəttə ki, biz praktik ehtiyaclara hədəflənirik və applied research-də artıq biz bunu test edə bilərik. Müxtəlif databaza platformlarına müraciət etməklə hypothesis test edə bilərik və yaxud da müxtəlif analizlər edə bilərik. Cluster, factor, qarşı periodlarda mən bu barədə danışacağım. Bu platformlara müraciət etməklə biz tədqiqat sahəsində tətbiqi biliklərimizi artıra bilərik. Və keçirik research-ün başqa bir kontekstdən yanaşsaq. Research, yəni tədqiqat, qazanılan biliklərdir. Yəni, burada qazanılan biliklər necə əldə olunur? Hansısa bir səbəb üzərindən və yaxud da insanların öz intuisiyasından formalaşa bilir. Və bütün bunların bir core konsept olaraq, əgər biz desək, tədqiqat, əl etmək, burada mən bəzi yerlərdə Azərbaycan dilində də vermişəm ki, sizə daha aydın olsun, ola bilər. Hər biriniz ingilis dilli olmaya bilərsiniz. O baxımdan mən çalışdım ki, təqdimatda da bəzi sualları mən daha aydın göstərə bilim. Və tədqiqat burada həll etmək istədiyimiz hər hansı bir sual, hər hansı bir tədqiq oluna biləcək problem olduğu zaman və bunları bir konsept olaraq bizə veriləcək bu tədqiqat yönəlik bacarıqlardır, skills-dir. Sonra biz keçirik. Bir saniyə. Daha sonra biz keçə bilirik. Hər hansı bir araşdırma ilə bağlı siz araşdırma eləmək istəyirsiniz. Bəs mövzuları necə tapırsınız? Bir tədqiqat araşdırması aparmaq istəyirsiniz. Mövzuları tapmaq üçün təbii ki, burada müxtəlif ideyalara hədəflənirsiniz. İdeya gəlməlidir birinci, yəni o skills olmalıdır. O ideyada formalaşması üçün sizin həm təcrübələriniz, həm müşahidələriniz kifayət qədər olmalıdır. İkinci bir aspekt olaraq, based on your readings. Readings aydındır. Çox mənbələrə müraciət etməlisiniz və mənbələr sizi daha dərin araşdırmaya hədəfləyə bilər. Və üçüncü aspekt ola bilər sizin öz şəxsi experience-iniz, təcrübəniz. Və düşünün ki, bir 10 illik bir təcrübəniz var hər hansı bir sahədə, industriyədə. Və o təcrübəyə əsaslanaraq siz hansısa bir araşdırmanı daha dərin etmək istəyirsiniz və onu bir research olaraq müraciət etmək istəyirsiniz. Bir də bəzi araşdırma aspektləri var ki, yəni natural, yəni orijinal olaraq formalaşır və doğrudan da görürsünüz ki, bu bir hər kəs tərəfindən aksept olunan bir, qəbul olunan bir mövzudur ki, bunun doğrudan da dip araşdırmasına ehtiyac var. Research problem. Ümumiyyətlə, tədqiqatın aparılmasının bir neçə core istiqamətləri var. Tədqiqat problemlərindən biz başlayacaq. Tədqiqat problemləri nədir? Tədqiqat problemləri hər hansı bir araşdırma üzərində, məsələn, bəsit bir nümunə deyəcəm sizə. Azərbaycanda mövcud olan transport məsələlərinə bağlı bir araşdırma apara bilərsiniz. Trafik məsələlərinə bağlı, bunun həlli yolları üçün nə etmək olar? Bu artıq bir problemdir və birinci problemin qoyuluşunu düzgün qoymalısınız ki, problem nədir? Və daha aydın təsvir olunmalıdır və ondan sonra artıq siz nə etmək və nəyi necə edəcəyiniz barəsində tədqiqat suallarını formalaşdırırsınız. Bu aspektlərdən qabaq təbii ki, tədqiqatın əhəmiyyəti barəsində bir daha da vurğulayım ki, nəyə görə tədqiqat vacibdir. Basic research üzərində mən danışdım və tətbiqi tədqiqat sahəsində danışdım və bütövlükdə quality of life, yəni ən son pik nöqtə
həyat keyfiyyətinin artırılmasına hədəflənir bütün tədqiqatların nəticəsi. Və buradan keçid alıram mən növbəti slayta. Bir saniyə. Hə. Burada gördüyünüz kimi istənilən bir araşdırma aparırıqsa, burada tədqiqat prosesinin bir məpini mən hazırladım, xəritəsini hazırladım sizin üçün. Və birinci təbii ki, research question-ın qoyulmasıdır. Mən bayaq qeyd elədim, problem ətraflı, detallı təsvir olunmalıdır və daha sonra biz bunu research question üzərində formalaşdırmalıyıq. Research question barəsində mən biraz daha sonra danışacağım. Onu necə formalaşdırmaq və research question-ı hazırlayarkən biz hansı aspektlərə diqqət yetirməliyik? Bu barədə mən daha sonraki phase-də danışacağım. Keçirəm research proposal. Research proposal, yəni tədqiqat maketidir. Research proposal bəzən publishinglər üçün də biz istifadə edə bilirik. Bəzən isə biz bunu PhD təhsili üçün, məsələn, müraciət edirsiniz. Amerika olsun, Kanada olsun, Avropa olsun, istənilən bir ölkənin hər hansı bir universitetində araşdırma aparmaq istəyirsiniz. Və araşdırma üzərində siz research proposal təqdim etməlisiniz. Və research proposal nədir? Sizin kiçik və lakonik və 7-8-10 səhifədən ibarət modelinizdir ki, mən gəlirəm sənin ölkənə, sənin universitetinə, mənim araşdırmam budur, burada məqsədim budur və steplərim bu olacaq və finding, gözlənilən nəticələrim də bu olacaq ki, mən belə bir araşdırma üzərində sizin universitetinə müraciət etmək istəyirəm və professor üçün də bu müraciətlər buna yönəlik formalaşır. Təbii ki, burada mən biraz da ətraflı məlumat verdim ki, research proposalın ümumiyyətlə sizin qısa bir planınızdır və sizin təhsilinizlə bağlı, yəni təhsil alacağınız hədəfə yönə, araşdırmanıza yönəlik ətraflı planın qısa və ətraflı təsviri deməkdir. Yəni burada hətta siz formalaşdıra bilərsiniz ki, özünüzün timetable-ı, yəni cədvəlinizi formalaşdıra bilirsiniz ki, mən 4 illik ərzində arzılıqla və step by step nələr edəcəm, addım və addım nələr edəcəm və son mərhələdə də gözləntim nədir və araşdırmanı hansı formatda və hansı tədqiqat metodlarına müraciət edəcəm, hansı analiz üsullarına müraciət edəcəm və bunu siz vurgulamazsınız qısa bir çərçivə formatında. Çünki research proposal yazılması kifayət qədər asan məsələ deyil. Çünki onun formalaşdırması üçün ilkin olaraq siz kifayət qədər müraciət edəcəyiniz araşdırma üzərində mənbələrə baxmalısınız, müşahidələrə baxmalısınız, mövcud durumu analiz eləməlisiniz və araşdırmanızın vacibliyini sübut etməlisiniz. Yəni bu hər şeydən önəmlidir. Daha sonra biz keçid alırıq. Hər hansı bir araşdırmanı başlamamışdan qabaq siz onun üçün bir başlıq seçirsiniz. Yəni, araşdırmanın mövzu title-ı. Yəni, təbii ki, burada başlıq çox önəmlidir və onun yazılmasında xüsusi, yəni müəyyən edilməsində xüsusi həssasiyyət göstərmək lazımdır. Bəziləri larger kontekstdə yazırlar başlığı. Bu qəbul olunmur. İndi mən sizə nümunə göstərməyə çalışıram ki, adətən hər hansı bir araşdırma başlığını müəyyən edərkən çalışmaq lazımdır ki, 10-12 söz çərçivəsini keçməsin. Yəni, bu daha recommended hesab olunandı. Məsələn, burada görə bilərsiniz, bəsit bir nümunə verdim. Understanding the role anti-cell death protein BNIP3 plays in brain cancers. Kiçik və lakonik belə bir title veribdir bir araşdırmasına. İndi gəlin, mən başqa bir slide göstərim sizə. Burada görə bilərsiniz. Məsələn, example, determining the mechanism of action of BIHLOR2 and the family members in the regulating the apoptotic, the signaling the complexes within the mitochondria leading to a cure in cancers. Görürsünüz, mən
oxuyub bitirənə qədər artıq bir böyük bir cümləyə gəlib çıxır və bu da hər hansı bir araşdırma başlığı ola bilməz. Yəni bu baxımdan istənilən sektorda, çarşının sektorda bir report belə hazırlamış olsanız, bir araşdırma başlığı düşünərkən onu geniş çərçivə yox, qısa 10-12 söz çərçivəsini keçməmək şərti ilə biz bunu diqqətdə saxlamalıyıq. İndi keçirəm bayaq qeyd elədiyim research question məsələsinə ki, research question nədir? Yəni tədqiqat sualları. Bu, hər hansı bir araşdırmanın diqqət mərkəzindədir və burada hər hansı bir konkret məsələni və ya problemi bildirir. Yəni, birinci statement of problem qeyd olunur, yəni problem nədir? Və ondan sonra bu problemin həlli üçün siz konkret suallar formalaşdırırsınız ki, mən belə bir araşdırma aparacağım və targetim budur. Və bu suallar çərçivəsində əhatə edəcəm. Çünki sizin resultınız, findinginiz sizin research questionınıza yəni uyğun olmalıdır. Onu tamamlamalıdır. Onunla üst-üstə düşməlidir. İndi gəlin tədqiqatın bir fəzləri, mərhələlərinə baxaq. Burada görəcəksiniz ki, mərhələləri ideya formalaşması mərhələsidir. Təbii ki, birinci tədqiqata başlamamışdan öncə siz hər hansı bir ideyanı formalaşdırmalısınız. İkinci problem definition məsələsi, bayaq qeyd elədiyim kimi statement of problem, research problem, yəni bunu artıq clear, daha öncə də izahatım verdim, ona görə artıq bu mərhələdə burada dayanmıram. Procedures design phases, yəni artıq burada hər hansı bir tədqiqata bir design çərçivə verirsiniz. Üçüncü observation fazasıdır. Burada yəni artıq müşahidələri hansı formatda aparırsınız. Observation da tipləri var. İndi bunu inşallah traininglərə, full time traininglərə qoşulduğunuz zaman mən onların iç tərəflərini daha detallı açacağım. Və burada görürsünüz növbəti mərhələ data analysis phases, data analitikası mərhələsi. Görürsünüz özü tədqiqatın bir hissəsidir. Yəni, biz data analitikasını dedikdə, yalnız onu ayrıca bir sahə kimi yox, eyni zamanda tədqiqatın içində olan bir fazalardan biri kimi başa düşməliyik. Interpretation phase, yəni artıq data analitikasından sonra, analiz nəticələrindən sonra mütləq siz hər hansı bir araşdırmanı təqdim etməlisiniz, auditoriya kütləsinə təqdim etməlisiniz. Və ondan sonra kommunikasiya mərhələsini necə formalaşdırırsınız communication müxtəlif platformlarda araşdırmanızla bağlı yanaşmaları bu da növbəti mərhələ kimi biz qeyd edə bilərik. Daha sonra research metodlarına gəlirik. Tədqiqat metodları kifayət qədər çoxdur. Mən sadəcə çalışacağım ki, onların çox qısa aspektlərini qeyd edəyəm. Və hər böyük əksəriyyətiniz də yəqin ki, bu barədə məlumatlısınız. Qualitative research, bir də quantitative research. Bunlar əsas core tədqiqatlardır. Biri qualitative, keyfiyyət, bir də sayılə bilən quantitative research. Yəqin ki, adlarından da gördüyünüz kimi, biri rəqəmlər, sayılar, eksperiment üzərində aparılan bir araşdırmadır. Digəri isə hər hansı bir case study-lər üzərində ola bilər, hansısa səs yazıları ola bilər və onların araşdırılması üzərində aparıla bilər, action research üzərində ola bilər, etnografiya üzərində ola bilər. Bunlar qualitative research hesab olunur. Bəs mix metod nədir? Mix metod, yəni bəzi araşdırmalarda araşdırmaçı hər iki metoda bircə paralel müraciət edir. Həm qualitative müraciət edir, həm də quantitative. Bunları müraciət edildiyi zaman sizin götürüb ayrı-ayrılıqda qualitative və quantitative research-ə müraciət etmək kimi yazmağınıza gərək yoxdur. Mix metod yazmağınız zaten onun cavabını verir ki, mən hər ikisinə apply eləmişəm. Sonra research metodlarından interview, yəqin ki, bu barədə bilirsiniz, interviewun da face-to-face üzərində və yaxud da müxtəlif versiyaları var. Bunu phone conversation da var, telefonla da edə bilərsiniz və yaxud da face-to-face və yaxud da online formatda da edə bilərsiniz. Yəni, interviewun tipləri buna görə bölünür.
Fox Group istiqaməti üzrə. Fox Group, düşünün ki, mən burada qoşulmuşam və hər biriniz mənim auditoriyamsınız. Və mən hər hansı bir araşdırma aparıram və bu araşdırma üzərində sizin də hiss edəməyəcəyiniz səviyyədə müxtəlif suallarla mən öz suallarıma cavab tapıram. Bu mənim artıq hədəf qrupumdur və siz təbii ki mənim hədəf qrupumsunuzsa. Yəni mənim bütün suallarım da ona yönəlik formalaşır. Participant observation, yəni bu nədir? Məsələn, siz araşdırmaya hər hansı bir ərazə filtri bilirsiniz. Yəni artıq şəxsən gedirsiniz. Tutaq ki, hansı bir regionda sahibkarlığın dağlıq bir bölgədir. Orada gənclər arasında sahibkarlığın skillslərini evaluation eləmək istəyirsiniz. Mövcud durumu. Filtri bilirsiniz. Şəxsən iştirak edirsiniz. Şəxsən müşahidələr edirsiniz. Və müşahidələrinizi qeydə alırsınız. Və ondan sonra həmin araşdırmanı qayıdırsınız və onu öz tədqiq edəcəyiniz research-ünüzə daxil edirsiniz. Video recordinglər var, yəni research metodlarında. Bunlar da storytelling ola bilər, hansısa bir prosesin hekayəsini dinləyib və onu araşdırmaya çevirib və oradan nəticə çıxarda bilərsiniz. Text-image analiz formatları var, yəni müxtəlif image formatı, o da asılıdır sizin müraciət edəcəyiniz sahənin hansı formatda analizini aparacaqsınız. Bəzən text-based üzərində aparırsınız, bəzən isə image üzərində aparıb onu təhlil apara bilirsiniz. Bunun üçün də databaza proqramları var, məsələn MaxQuida-nın bu yöndə imkanları genişdir. Bu yöndə MaxQuida proqraması daha effektiv ola bilər. Useful research methods dedikdə data analitikasına gedirik. Data analitikası wider scope-dur. Təbii ki, onun çərçivəsində kifayət qədər analiz növləri daxildir. Bir də survey tipini deyə bilərəm. Survey indi artıq müasir dövrdə online survey metoduna daha çox müraciət olunur. Hər hansı bir araşdırmanı rezultatını çıxartmaq üçün. Tövsiyə olunan adətən surveylər içində məsələn gedəcəyiniz ölkə və yaxud da şəhər üzərində siz surveyin iştirakçı sayını özünüz müəyyən edə bilərsiniz. Yəni bunu da population üzərində sampling götürə bilərsiniz. Yəni əhali üzərində məsələn ölkə əhalisi 10 milyondursa yəni onun survey üçün müraciət edəcəyiniz sampling sayını müəyyən edirsiniz ki, bu qədər sayda mən araşdırması bu sorğuya dəvət etməliyəm. Məsələn, 10 milyon əhali üçün hardasa 1000, 1200, 1500 sorğu nəticəsi vermiş olsanız, o sizin üçün sampling olacaq və o analizin nəticəsi və təbii ki, orada targetlərinizə dəqiq vurğulamalısınız ki, araşdırma nəticələriniz dəqiq və net ola bilsin. User testinglər də artıq bunu müxtəlif tədqiqat metodlarda istifadə edirik. Burada hypothesis testinglə tutmuş, cluster testing var, factor analysisdən formalaşan testinglər var. Yəni kifayət qədər bu testing üsulları var ki, biz ona müraciət edəcəyik. Qarşı periodlarda da mən danışacağım bu barədə. Hətta praktik platformlarda da bunu izahatım verəcəm sizə. Daha sonra keçirik research design. Research design-da burada niyə tam aydın düşmədi? Okay. Research design-da nədir research design? Siz hər hansı bir araşdırmanı hazırlayarkən onun bir dizaynını formalaşdırırsınız. Dizayn da nədir? Sizin table contentindən başlayaraq planı necə formalaşdırırsınız? Qaydı necə formalaşdırırsınız? Frame-i necə formalaşdırırsınız? Blueprint nədir? Blueprint-in sample example-ını göstərirəm sizə. Budur blueprint sizin üçün. Hər hansı bir araşdırmada, yəni onun strukturunu necə qoymalısınız? Problem statement necə getməlidir? Literature review necə getməlidir? Observation argumentation necə getməlidir? Tədqiqat sualları, hypothesis əgər varsa necə formalaşmalıdır?
nəzəriyyə konseptlərə müraciət necə olmalıdır? Metodologiya üsullarını qeyd eləməlisiniz, hansı metodlara müraciət olunacaq, konteksti necə formalaşdıracaqsınız və bu araşdırmanın contribution-ı, yəni elmi nəticələri nə ola bilər? Bu sizin üçün bir blueprint, ilkin bir frame hesab olunur. Və ondan sonra biz keçirik plan seksiyasına. Plan da sizin araşdırmanız üzərində araşdırmanızı necə qura biləcəksinizsə, introduction, daha sonra nəyə gedəcəksiniz, mərhələ-mərhələ sizin üçün izahatını verir. Bəs guide nədir? Hansı sorsulara müraciət edəcəksiniz? Mənbələrə müraciət edəcəksiniz. Guide sizdə bunu formalaşdıracaq. Frame də üyümü sizin araşdırmanızın çərçivəsi, ölçü, bütün bu mexanizmi çərçivəni əhatə edir. Bütövlükdə bu konsept adlanır research design, yəni tədqiqat design forması. Bəs nəyə görə tədqiqat dizaynı, yəni research design so important? Burada da təbii ki, hər hansı bir araşdırma edirsinizsə, research designın olması çox önəmlidir. Çünki əgər yaxşı bir araşdırma nəticəsini əldə eləmək üçün research designı formalaşdırmalısınız. Blueprintini düzgün formalaşdırmalısınız. Planı düzgün formalaşdırmalısınız. Guide formatını düzgün qoymalısınız və çərçivə də ona uyğun formalaşmalısınız. Burada hər şeydən öncə, yəni araşdırmada, burada da mən Azərbaycan dilində də vermişdim ki, araşdırmada səmərliliyin artılması baxımından research design kifayət qədər importantdır. Yəni kifayət qədər həm vaxt baxımından, həm əlavə xərclər çıxmasın deyə tədqiqat dizaynının olması daha vacib hesab olunur. İndi keçirəm literature review. Literature review tədqiqat araşdırmasının ana xəttində duran məsələlərdir. Və istənilən bir araşdırmanı aparmağınız üçün siz birinci mənbələri toplamalısınız. 50, 40, 60, 70 nə qədər resurs toplamağınız sizə bağlıdır və mənbələriniz də reliable sorslar olmalıdır, güvənilir sorslar olmalıdır. Hansısa bir Wikipedia mənbəyi və yaxud da hər hansı bir internet sorsuna müraciət edərsiniz ki, unclear olmayan, yəni bəlli olmayan mənbəyə müraciət etmiş olarsınız və yaxud hansısa bir news mənbələrinə müraciət etmiş olarsınız, onlar artıq sizin üçün reliable source hesab oluna bilməz. Literature review-da təbii ki, kitab mənbələri və database sahəsində, əgər secondary data məsələsində müraciət edirsinizsə, bu bazada güvənilir, məsələn, Dünya Bankının mənbələrinə müraciət edə bilərsiniz. Hər hansı bir ölkənin qurumlarının statistik baza mənbələrinə müraciət edə bilərsiniz. Hansısa bir təşkilatın rəsmi reportlarına müraciət edə bilərsiniz. Yəni, bunlar artıq reliable source hesab olunur. Və literature review-nun formalaşması üçün mən sizə indi çalışacağım ki, bir platformu şeyr edeyim. Bir saniyə. Okay, mən şeiri dəyişim. Belə bir artificial intelligence toolu var literature review üçün. Jenny.ai adlanır. Məsələn, siz istənilən bir araşdırmanı verə bilərsiniz. Məsələn, mən bir dənə bəsit şey verəcəm sizə. Labor Division. Bu heading-ə əlavə elədim. Görürsünüz, araşdırma belə bir araşdırma verdi. Mən bunu accept edirəm. Görəcəksiniz, mənbələ bağlı artıq davamı gələcək. Və daha sonra mənbələ bağlı
ədəbiyyat mənbələri də artıq daxil ediləcək. Görürsünüz, burada Adam Smith'in işində mənbələri və sonda da mənbə bazasını verə bilir. Yəni, bu sizin üçün bəsit bir nümunədir ki, gələcəkdə hər hansı bir araşdırma apardığınız zaman həmin sahə üzrə Genie.ai platformasına daxil olaraq həmin araşdırmanın title-ını verirsiniz, əsas mövzunu və o da sizin üçün belə bir literature review edə bilir. Yəni, mənbələrə zaman kənçimi baxımından, yəni vaxtın idarə olunması baxımından belə bir platforma sizin üçün daha yararlı ola biləcək. Və daha sonra mən indi presentation-a keçid edirik. Təşəkkür, qaldığım yerə qayıdıram. Literature review hissəsinə. Və literature review gördüyünüz kimi hər hansı bir araşdırmada bəziləri götürür, hansısa bir teksti qeyd edir, amma mənbəni qeyd eləmir ki, kim tərəfindən müraciət edir. Məsələn, gördüyünüz kimi Adam Smith Highlights belə bir araşdırmanı və yaxud da başqa bir araşdırmasının yanaşması bir neçə araşdırmasının müraciət edəcəyini sahə ilə bağlı araşdırmalarını nəzəri baxışlarını analiz etdikdən sonra yəni bir-birini qeyd edirsiniz və daha sonra sizin reaksiyanız bu araşdırmalara hədəflənir ki, siz bu araşdırma nəticələri ilə razısınız yoxsa yox və kimin araşdırmasına daha çox üstünlük verərdiniz. Bu artıq sizin şəxsi yanaşmanız. Yəni bu hissədə hesab olunur literature review. Və nəyə görə literature review? Təbii ki, burada gələcək tədqiqat üçün bir gəpin formalaşmasıdır və mövcud biliklərin təhlilinə edilməsinə ehtiyac olur. Çünki bəzi araşdırmalarda biz bunun konseptinə girmək istəyirik. Bununla bağlı araşdırmalar olubmu və kimlər tərəfindən yanaşmalar olubdu və hansı formada yanaşmalar olubdu? Bu yöndə artıq biz literature review-yə böyük ehtiyacımız olur. Daha sonra mən bu linki artıq sizinlə paylaşdım. Literature review-da bir də nələrə diqqət yetirilir? Mənbələrə baxa bilirsiniz, kifayət qədər mənbə var. Amma onlar arasında hansı sizin araşdırmanıza daha çox faydalıdır və yaxud da daha çox yararlı deyil. Yəni bu baxımdan siz onları formalaşdırırsınız. Mənbələrə artıq not edirsiniz. Bu mənbədən bu sizə, bu chapter mənim üçün maraqlı ola bilər. Artıq özünüz üçün bir frame formalaşdırırsınız, çərçivə formalaşdırırsınız. Və resursları necə formalaşdırırsınız, necə rekord edə bilərsiniz, necə klassifikasiyaya bölə bilirsiniz və onlardan necə nəticə çıxara bilirsiniz, ümumiləşdirə bilirsiniz və correlation-la sizin araşdırmanızla necə əlaqələndirə bilirsiniz və bunlar literature review-nun əsas hədəfləridir, konseptidir. Getirin indi bizim əsas tədqiqatın ən vacib hissəsi hesab olunan data analitikasıdır. Hansı ki, bu sektor dediyim kimi müasir dövrdə istər public, istər də private, həm özəl, həm dövlət sektorlarında müraciət olunan ən vacib analiz üsuludur. Və data analitikasını keçməzdən öncə istərdim dataya bir kiçik səfər edək ki, data anlayışına bir aydınlıq gətirək. Ümumiyyətlə, data nədir? İndi müxtəlif təbii ki, yanaşmalar var bu yöndə. Təbii ki, bunun kiçik bir konseptə desək, data məlumat faktlar toplusudur. Yəni, siz bunu məlumat faktlar toplusuna, buna hər hansı bir informasiyalar da daxil edilir, hansısa faktlar da daxil edilir və həmin dataları
siz öz analiz edəcəyiniz tədqiqatınız üçün hansı formatda, hansı categorizing formatında bunu formalaşdırmalısınız və ondan sonra onu təhlil etməlisiniz. Və bizim əsas hədəfimiz də burada bu təhlil üsullarını, yollarını daha aydın öyrənməyimizdir. Data visual variables. Data aydın məsələdir, məlumat, faktlar toplusudur. Variables isə dəyişənlərdir. Yəni, mən indi artıq qarşıda SPSS və R proqramlarında danışdıqda, SPSS-də mən bunu izahatı ilə bağlı qeyd edəcəm, variables-ları artıq orada göstərəcəm. Daha aydın praktik case-də daha aydın olsun deyə sizə. Daha sonra mən keçid edirəm dataların toplanması qaydaları. Bunun bir çox üsulları var. Ya siz questionnaire eləyirsiniz, yəni sorğular keçirə bilərsiniz və bu written based ola bilər, online da ola bilər. İkinci eksperiment üsulu ola bilər, hansısa bir testing nəticələr üsulu ola bilər. Sonra və ya secondary data kimi ola bilər. Kimsə istifadə edib ona istinad verirsiniz, hansısa databaza hazırdırsa orada müraciət edə bilirsiniz. Telefon vasitəsilə sorğular keçirə bilirsiniz. Müşahidələr, şəxsi müşahidələr və direkt, yəni üzbəyüz insanlarla görüşdüyünüz zaman personal interviewlar təşkil edərək siz dataları toplaya bilərsiniz. Data toplanma strategiyalarında təbii ki, hər şeydən önəmli biz aşağıdakı aspektləri diqqət yetirməliyik. Təbii ki, bunun üçün də biz qərar verməliyik. O, verəcəyimiz qərarlarda asılıdır ki, what you need to know, yəni konkret olaraq nəyə ehtiyacınız var, nəyi bilmək istəyirsiniz? Rəqəmlər mi sizi maraqlandırır, yoxsa hansısa bir storytelling mi maraqlandırır? Yəni, araşdırmanıza, hədəflənəcəyiniz araşdırmanıza uyğun olaraq siz öz targetinizi müəyyənləşdirirsiniz. Siz rəqəmlər üzərində daha çox hədəflənirsiniz, yoxsa hansısa bir storytellingləri, hekayələr üzərində bir araşdırma aparacaqsınız. Və datanın olduğu ərazi, mühit, files, insanlar, bütün bu aspektləri müəyyənləşdirirsiniz. Resurslar haradadır və nə qədər zaman çərçivəniz var və bunu datanın kompleks olaraq edilməsi üçün daha nələri etməlisiniz, frekvensiyalar, tezlikləri necə formalaşdırmalısınız. Bu yöndə artıq bu strategiyanı, siz data collection strategiyasını formalaşdırırsınız və bu yoldan başlayırsınız artıq növbəti mərhələdə datalarınızı analiz mərhələsinə. Qaydalar təbii ki, data toplanması üzrə burada kifayət qədər sensitiv olmalısınız. Çünki bəzi datalar yanlış ola bilir. Onun üçün mən bayaq sizə qeyd elədiyim kimi, Wikipedia kimi, hansısa bir news mənbələri, bəlli olmayan internet resurslarından istifadə edərək siz düzgün məlumata əldə edə bilmərsiniz. Və bu baxımdan kifayət qədər həssas olmalısınız. Bəzən isə datalar sizə çox qarşı formatda da gələ bilər. Və bunu necə formalaşdıracaqsınız? Artıq burada nələr sizə daha vacibdir, onu müəyyənləşdirməlisiniz və artıq yenidən öz data baza platformanızı özünüz formalaşdırmalısınız. Və daha sonra yenə data məsələsinə gəldikdə iki sual meydana çıxır. Quantitative data yoxsa qualitative data? Hansı sizin üçün daha hədəflənir? Bəzən isə araşdırmada hər ikisinə müraciət olunur, bayaq qeyd elədiyim kimi, mix metod olaraq. Maraqlı bir sizinlə bir şey paylaşmağa istədim burada. Hansı data dedikdə, məsələn, görünən şəkil mənzərələrindən mənə gəlir ki, böyük əksəriyyətin çətinliyi çəkəcək ki, bunların hansı daha realdır. Çünki AI üzərində formalaşmış yəni image dizicilərinin analiz nəticələridir. Və bu aspektdə də data mənbələrinin tapılmasında bəzən çətinliklər formalaşır.
analiz məsələsinə. Biz data analizini dedik, amma analizin özünün nə üçün bizə vacib? Nəyə görə biz analiz edirik? Yəni təhlil edirik. Təhlil məsələsində təbii ki, hər birimiz öz fikrimizi, öz mühakiməmizi sübut etmək üçün, onu təsdiq etmək üçün bunu daha ətraflı öyrənməliyik və eyni zamanda araşdırmaya yönəlik bir hərəkətdir. Bu da iki formata, iki mərhələyə bölünür. Gathering data, analysis of this data. Dataların toplanması və bu dataların təhlili. Artıq təhlil mərhələsindən keçdikdə artıq burada data analysis alınır. Sonra next queue. Keçdik definition of data analizinin, yəni anlayışının məzmununa. Data analizi verilənləri təsvir etmək, onları ümumiləşdirmək, təkrarlamaq, qiymətləndirmək üçün tətbiq olunan bir məntiqi üsulların sistemi şəkildə tətbiqi prosesidir. Yəni bunu qısa formatda belə formatlaşdırmaq olar. Və nəyə görə data analizləri bizim üçün vacibdir? İstənilən bir biznes mühitində professional qərar vermək bacarığına sahib olmaq. Və ikinci, keyfiyyətliyin artırılması, effektivliyin artırılması. Dataların analiz edilməsi ilə bağlı istənilən təşkilat hər hansı bir əməliyyat prosesini çox gözəl, aydın şəkildə müəyyən edə bilir. Və competitive advantages, təbii ki, burada istənilən şirkət olsun, təşkilat olsun, dataları detallı analiz etməklə onlar öz üstünlüklərini, müqayisəli üstünlüklərini digər rəqibləri ilə müqayisəli üstünlüklərini təsdiq edə bilirlər. Yəni, bütün bu aspektlər data analitikasının vacibliyinə, əhəmiyyətini təsdiq edir. Və data analitikasında bizim diqqət yetirə biləcəyimiz 3 əsas məyər var. Exploratory data analysis var, descriptive analysis var, inferential data analysis var. Exploratory data analysis burada, yəni exploring, özünüz gedirsiniz, kəşf edirsiniz, öz araşdırmanızı filtrib də edə bilərsiniz. Çünki artıq onu gözünüzlə, müşahidələrinizlə təsdiq etməlisiniz. Descriptive data analizi, hər hansı bir storytelling-i oxuyursunuz, mənbəni oxuyursunuz və onu o secondary data da ola bilər bu. Onu necə təsvir edəcəksiniz, necə təqdim edəcəksiniz? Yəni, özünüzün anlaya biləcəyiniz formatda təqdim etməlisiniz. Inferential data analysis. Inferential data analysis-də biz burada bunu tam aydın olması üçün sample və population məsələsindən bayaq qeyd elədim. Sampling nədir? Yəni, ölkə əhalisinin qısa bir auditoriya çərçivəsində təsvir edir. Yəni, bir ölkənin 10 milyon əhalisi varsa, mən bunun üçün təxminən 1000 nəfəri bir insan arasında sorğu aparıramsa, bu mənim samplingim. Və samplingin parametrinin, sizin ölkə əhalisinin parametrini izah etmə prosesi inferential prosedur hesab olunur. Yəni, 10 milyon əhalini siz 1000 nəfər sample case-ində təsvir edirsiniz və buradan bir analiz nəticə çıxardırsınız ki, bu araşdırmada mənim əsas targetim nədir? Samplingində kifayət qədər tipləri var. Ümid edirəm ki, data analitikası proqramlarına daxil olduğunuzda və bunları mən hər birinin sizə təhlilini verəcəm. Probability sampling var, simple random sampling var, systematic sampling var, stratified random sampling var, cluster sampling var, multi-stage sampling var və bunlar multi-phase sampling. Bunların hər birinin ayrı-ayrılıqda geniş izaha ehtiyacı var və case-lərlə izaha ehtiyacı var. Ümid edirəm ki, data analitikası kurslarında dairək qoşulduğunuz zaman bu barədə mən ətraflı sizə məlumat verəcəm. Və data analysis, data mining. Bəzi insanlar bunları hansının öndə gələcəyini düşünürlər.
Data analysis hər hansı bir məqsəd, hər hansı bir araşdırmaya yönəlik objektiv olur. Ölçüm meyarları olur, measurement olur. Bir də test imkanları olur. Amma data mining isə exploration, yəni exploring data to get some result. Yəni siz artıq bunu explore etməlisiniz və trial və yaxud da error aspektlərinə diqqət yetirməlisiniz. Bir də geri müəyyənlik, uncertainty aspekti olur data miningdə. Amma data analizdə artıq result test to be applied və sizə result göstərir. Yəni əsas fərqlik budur. Daha sonra data analizdə ki komponentləri qeyd etməliyik. Burada hər hansı bir evaluation məqsədliyi evaluation qiymətləndirmə məqsədliyi questionları necə qurmalısınız və bu qoyduğunuz suallardan siz nələri öyrənməyə ümid edirsiniz, gözləyirsiniz və analiz texnikləriniz nələrdir və how data will be presented, yəni datanı necə təqdim edəcəksiniz. Yəni bunlar önəmlidir. Çünki bəziləri çətinlik çəkir, analizi aparırlar SPSS proqramasında və yaxud da R proqramasında və hər hansı bir digər database platformunda və götürürlər orada screenshot nəticələr qoyulur. Yəni bunu tələbələrimizdən çox görürük və hər bir o screenshotun özü ayrı-ayrılıqda təhlil və izah olunmalıdır. Və burada artıq how data will be presented. Yalnız şəkli qoymaqla deyil və onun iç aspektlərini auditoriya kütləsinə təqdim etməsi. Çünki düşünün ki, sizdən başqa digərləri sizin oxucularınızdır. Bu aspektdən yanaşmaq lazımdır. Data preparation-da, data hazırlanmasında 4 faktora biz xüsusi diqqət yetirməliyik. Data editing, data cleaning, data coding, data adjustment. Data editing, yəni dataların düzəliş edilməsi aspektinə gəlsək, biz burada nələrə diqqət yetirməliyik? Düşünün ki, siz hansısa bir sorğu hazırlayırsınız və bu sorğuda qarşıda insanlar tərəfindən, respondentlər tərəfindən doldurulmalıdır. Və burada belə bir mexanizmlər gəlir. Məsələn, omission aspektini mən deyim sizə. Respondentlər bilərəkdən və bilmərəkdən bəzi suallara cavab vermədikdə onda siz datanı edit eləməlisiniz. Çünki başqa halda sizin o datanız nəticələrdə düzgün çıxmaya bilər. Ambiguity məsələsi var ikinci. Respondentin hansı variantı seçdiyi bəlli olmayanda. Bəzən bu suallar yaradır. Çünki bəzi iştirakçılar, sorğu iştirakçıları variantı seçdikləri sistemdə bəzən bəlli olmur və bunun üçün də siz data editingə, datanın düzəlişinə ehtiyacınız olur. Lack of cooperation-dır. Burada bəzi respondentlər olur ki, iştirakçılar olur ki, qeyd olunmuş, yəni sorğu ilə bağlı siz qabaqcadan, yəni öncədən bir brief introduction verirsiniz, qısa verirsiniz ki, prosedur nədir, nə üçün araşdırılır və burada proses necə qurulub və müraciətiniz edirsiniz auditoriyaya və orada da təlimata əməl etməyən bəzi respondentlər olur ki, və yaxud da əməl etməkdə imtina etdikdə öz başına bəzi işarələr edirlər və o da lack of cooperation, yəni datanın yenidən edit olunmasına gətirib çıxardır. Növbəti mərhələ isə ineligible respondentsdir ki, bəzi sorğularda, yəni iştirak üçün uyğun olmayan respondentlərdir. Məsələn, mən Green Logistics üzrə bir araşdırma şeyi aparıram, misal olaraq deyirəm sizə. Və bu yöndə mənə lazımdır bu sektorda çalışa bilən insanlardan sorğu götürün. Amma düşünün ki, bu sorğu əvəzində hansısa bir tip sahəsində çalışan birisi o sorğuya qoşulur və aid olmayan bir formatda davranış tərzi nümayiş etdirir. Və onun üçün də bu tipli insanları, yəni mənim target qrupuma aid olmayan insanları mən müəyyən edirəm və bunun üçün də artıq data editinginə ehtiyacım olur. Yəni bu 4 aspekt sizin hər hansı bir araşdırma, sorğu hazırladığınız zaman datanızın edit olunmasına gətirən səbəblərdir. Digər mərhələni deyirəm sizə. Data coding, bunu yəqin ki, məlumatlarınız var az çox.
Hər hansı bir istər Excel olsun, istər Excel bəsit nümunədir, amma databaza proqramlarında bu xüsusi olaraq buna diqqət yetirilir. Məsələn, hər hansı bir sual qoyulur və o sualın cavabları coding üzərində formalaşır. Məsələn, zero, no mənasında verir, bir yes mənasında verir. Məsələn, 9 blank mənasını verir. Və yaxud da stadiyaları bölürsüz və yaxud da sektorları bölürsüz, müddətləri bölürsüz. Suallara uyğun olaraq bunu bir kodlaşdırırsınız, rəqəmlərdən kodlaşdırırsınız və bu da data coding, data analizin vacib hissələridir ki, artıq sizin çıxan cavablarda sıfır çıxdığı zaman siz bilirsiniz ki, bu araşdırmanın nəticəsi nodur və yaxud da bir çıxdığı zaman yesdir. Və artıq o coding sizə onu verir və sonra da artıq analizinizdə bunu ətraflı təhlilini verə bilirsiniz. Data cleaning nədir? Data cleaning nə zaman baş verir? Bəzi hallarda 4 data olur, yəni çox qarışıq data olur və məsələn, müraciət etmişsiniz Dünya Bankının hansısa bir bazasından bir mənbə götürsünüz, statistik data götürsünüz və datanın heç də hamısı sizin araşdırmanız üçün vacib deyil. Siz başlayırsınız orada cleaning eləməyə, hansı sitələri isə çıxardırsınız və hansı daha önəmlidir sizin araşdırmanız üçün və o sitələri özünüz üçün saxlayırsınız. Və bəzən isə data cleaning bəzi sualların, questionların düzgün qurum aldığı zaman siz müraciət bunu data cleaning-ə də ehtiyacınız olur ki, bu söz burada artıqdır, bunu mən sistemdən çıxardım. Daha sonra variables aspektinə gəlirəm. Metadata analitikasında variables-lar vacib funksionallığı daşıyır. Burada yenə də qualitative, quantitative variables-lara biz gedirik. Birini dediyimiz kimi temperatur, price və s. aspektindən biz yanaşsa. Məsələn, qualitative-da smells-di, taste-di, yəni qoxlamaq, dadmaq, attractiveness, cəlb edicilik, rəng, bunlar qualitative variables-lar hesab olunur. Və variables-ların da hər biri, məsələn, quantitative variables özü bir neçə sektorlara bölünür. Discrete quantitative variables gedir. Bir də continuous quantitative variables gedir. Discrete burada, məsələn, siz deyə bilmərsiniz ki, mənim 1,3 uşağım var. Yəni, rəqəmlə deyə bilərsiniz, ya 2, ya 3, ya 4, ya 5. Yəni, artıq burada net bir rəqəm gedir. Yəni, number of the children deyə bilərsiniz. Yəni, ailə üzvünün sayını deyə bilərsiniz. Bu discrete-dir. Continuous-da isə burada artıq scales-lər gedir. Metr, ölçü, sentimetr, millimetr. Bunlar artıq continuous quantitative variables hesab olunur. Yəni, datalarınızı formalaşdıranda siz bu aspektlərə xüsusi diqqət yetirməyiniz vacibdir. Çünki databaza proqramlarda görəcəksiniz ki, nominal, məsələn, ordinaldır. Bunlar qualitative variables-lardır. Nominalda da burada görə bilərsiniz. Names of people, gender-di, nationality. Bunlar artıq nominal hesab olunur. Ordinallar isə, məsələn, Likert modeli var da. Bilirsiniz, 5 scale Likert, 5-li, agri, very agri, agri, zero qoysan, neutral qoyursan, not agri, not very agree. Yəni 5 Likert modeli üzərində məsələn gedən mexanizm bu ordinaldır. İndi keçirik süni intellekt aspektinə. Süni intellektin data üzərində hədəflərinə keçsək, hazırki durumda bizim data baza platformlarının böyük əksəriyyətinin AI platformu ilə çox sıx əlaqədə çalışmasına gətirib çıxardıldı. Bu da texnologiyanın inkişafı, bəzi databaza platformlarının, yeni startapların buna yönəlik platformların formalaşması, AI-ın artıq databazada aktiv rol oynamasını görə bilirik. Bayaq sizə bəsir nümunə göndərdim, GenAI, adi literature review, research sahəsində literature review funksionallığını həyata keçirir.
Ondan başqa çoxdur platformlar. Məsələn, Proofreader platforması var. Artificial Intelligence orada avtomatik, çox rahat rol, aktiv rol oynaya bilir. Hansısa bir tezisi yazmışsınız, master tezisi və yaxud da peşli tezisi. Onun Proofreader olaraq AI-ya daxil edirsiniz platformaya. Sizin üçün oxuyur, bütün o editingləri edir, harada mistekləri tapır, sizə məlumat verir və siz onu update edirsiniz və artıq işinizi formalaşdırırsınız. Artificial Intelligence-in bir aspektini burada qeyd etmək istəyirdim. Biri, expert driving. Əvvəlki periodlarda daha çox hansısa bir ekspertlərə yönəlik, onların approach-larına yönəlik gedirdi AI. Amma modern dövrdə data driving. Bütün aspektlərdə biz dataya hədəflənirik. Artificial Intelligence-də istənilən bir sektorunda, machine learning-də biz data driving üzərində qurulmuş süni intellektə hədəflənirik. Burada gördüyünüz what's artificial intelligence aspektində və bunun bəzi belə bir sual formalaşır ki, manager olaraq yoxsa lider olaraq süni intellekti biz düşünə bilərik. Bir çox mənbələr var burada görürsünüz. Artificial Intelligence for Managers və bir çoxunda artıq menecerlərlə bağlı yanaşmalar var. Və bir mənbədə də görə bilərsiniz buradakı Artificial Intelligence for Business Leaders. Artıq son periodlarda business liderləri artificialın önəmini dərk ediblər və onlar üçün vacib rol oynadığını artıq dərk edə bilirlər. Və data in AI, yəni data süni intellektdə. Əgər biz datanın bəsit formatda izahını bayaq verdik, məlumat faktlar toplusudur. Amma əgər data setə keçdiyi zaman o artıq machine learning modeli hesab olunur. Machine learning modeli də süni intellektin, yəni başqa bir formatda təsvir edir. Bu da gördüyünüz format dataset formatıdır ki, hansı ki süni intellektdə biz dataları dataset formatında daxil edirik və sistem bizim üçün istədiyimiz analizləri aparıb təhlil edə bilir. Sonra keçid alırıq. Nəhayət gəlirik. Vaxtımız biraz məhduddur. Mən çalışacağam ki, sizə SPSS və R proqramları barəsində indi məlumat verim. Proqramların özü barəsində deyəcəm, amma bu proqramlarda necə işləyəcəyik, artıq bunu təlimlərə qoşulduğunuz zaman hər birinin ayrı-ayrı araşdırmalarla bağlı, kezlərlə bağlı biz araşdırmalarınızı direkt tapşırıqlar vasitəsilə etmiş olacaq. Sadəcə indi hazırki durumda mən çalışıram sizinlə. Bir saniyə. SPSS-i. Deməli, bu SPSS platforması. SPSS platforması data analitikası sahəsində dərin araşdırma apara biləcək platformalardan biri hesab olunur. Müxtəlif hazırki durumda research mühitlərində ən çox istifadə olunan platformalardan hesab olunur. Yəni, burada funksionallıq görə bilirsiniz, variable view var. Burada variable-ları biz daxil edə bilirik, istənilən araşdırmamızla bağlı. Və data view-da da burada artıq multiple choice olaraq artıq formaları, biz cavabları doldururuq və şəxslər üzrə. Düşünün ki, 30 nəfər iştirakçıdırsa, onların hər birinin mənbələrini burada artıq daxil edirik. Və analiz hissəsində artıq burada görə bilərsiniz, müxtəlif analiz üsulları var, forecastingdir, regressiondir, descriptive statisticsdir, sonra dimension reduction factor analyzdir. Yəni bir çox analiz metodları var ki, biz artıq bu platformda bunu edə bilirik. Və daha sonra
R programmasında mən sizə göstərim. R programması digər araşdırma platformlarındandır ki, və bu platform HPSS-dən də başqa bir formatda, kodinglər üzərində formalaşan və daha dərin araşdırma platformudur. Data analitikası sayəsində daha dərin araşdırma platformudur. Və burada 4 pəncərəni görə bilirsiniz. Burada biz kodinglərimizi daxil edirik. Hansısa bir araşdırma ilə bağlı. Və burada artıq əmrləri verirəm, veririk və burada görürük ki, bunun aktivliyi təsdiq edirik. Və burada əgər blue rəngdə gedirsə, yəni nəticələr təsdiq olunursa, demək ki, bizim analitik kodinglərimiz, daxil etdiyimiz bütün kodinglər düzgündür. Əgər qırmızı rəng olduğu zaman avtomatik o bəllidir ki, biz hardasa bir yanlışlıq etmişik. Və burada da package-lər var. Məsələn, bəzi package-lər var ki, siz onu install da eləyə bilərsiniz, araşdırmanıza uyğun. Və hansı araşdırmaya, məsələn, müraciət edirsinizsə, onun önündə klik edirsiniz və təsdiq edirsiniz, artıq qoşulursunuz araşdırmanıza, kodinglərinizi daxil etməyə. Bunu təbii ki, dediyim kimi, bizim dərslərə gəldiyiniz zaman bu barədə daha dərin və müxtəlif case üzərlərində biz tapşırıqlarımız olacaq. Yalnız bizim databaza platformlarımız bunlarla bitmir. Bir çox platformlar var ki, mən sadəcə ilkin olaraq bunların ikisini deyə bilirəm hazırki durumda. Və o dərslərdə geniş çərçivəli training programlarında artıq biz bunların daha dərin çərçivəsini sizə vermiş olacaq. Və daha sonra mən davam edirəm digər aspektlərə biraz sürətli keçim ki, çünki zamanımız azdır. Təkrar. Okay. Yine başa verdi. Okay. Bir saniye, mən... Okey. Və burada da gördüyünüz kimi, SPSS-in detallı menu, toolbars, hər birinin izahatları da burada. Mən zaten izahatımı vermişdim. Və daha sonra design və design thinking aspektinə daxil olun və qısaca olaraq danışacağım. Design thinking bir çoxlarınız yeni sahədir və hazırda Avropada xüsusən də müxtəlif şirkətlərdə fərq edən bir, daha çox private şirkətlərdə bu aspektə xüsusi diqqət yetirirlər. Hər hansı bir prosesi aparmaq üçün, yəni əslində dizayn özü bir prosesdir. Hər hansı bir produkta, hər hansı bir məhsula bir format verir. Bir onun prosesin necə aparması ilə bağlı mən sizə qarşı slaytda deyəcəm. Dizayn, məsələn, individual olaraq siz hansısa bir məhsula dizayn verə bilərsiniz. Amma design thinking isə bunu team olaraq formalaşdırırsınız və dizaynın necə formatda verəcəyiniz barəsində danışırsınız. Və ikinci aspektdə burada təcrübələr rol oynayır. Yəni, artıq design thinking hədəfi experiences-dir, yəni produkt deyil. Və burada da 3 aspektlər biz nəzərdə alırıq ki, texnologiya aspekti, insan aspekti, bütövlükdə bu aspekti biz formatlaşdıra bilirik. Və nəticə etibarilə design thinking insanların ehtiyaclarını texnoloji cəhətdən mümkün olan və uyğun gələn bir biznes strategiyasını həm müştəri dəyərinə, həm də bazar imkanlarına çevirə biləcək bir uyğunlaşma üçün bir dizayner əsaslığıdır. Yəni, və bu üsullardan istifadə edə bilən bir formatdır, bir mexanizmdir.
Mən indi bunu sizə mərhələlərini deyəcəm. Design thinking-də nələrə diqqət yetirməlidir? Empatinin olması vacibdir burada. Hər hansı bir innovation aspekti baxımından. İkinci, define məsələsində artıq burada düzgün problemin bir çərçivəsini formatlaşdırırsınız. Və ideate-də artıq siz yeni ideyalar formalaşdırırsınız və onlar arasında right idea, hansı düzgün ideyadır və ona uyğun hədəflənirsiniz. Sonra həmin ideyanın prototipini hazırlayırsınız. Build to think and test to learn. Və sonda da onu test edirsiniz. Və əgər testing nəticələr də uyğundursa, artıq siz bunu tətbiq edə bilirsiniz öz. Design thinking adətən startup projələrində daha çox özünü göstərir. İstənilən bir ideyanın formatlaşmasında bu daha çox aktiv rol oynayır. E-entrepreneurship aspekti. Yəqin ki, siz hər biriniz sahibkarlıqla bağlı işitmişsiniz, amma e-entrepreneurship-də müəyyən mənada məlumatlarınız var. E-entrepreneurship proqraması burada bu platformda əsasən biz elektron sahibkarlığın necə formatlaşdığını, bəziləri e-business üzərində müəyyən formatda platformlar qururlar, amma e-entrepreneurship-in bütün prosedurları var. Hazırlanması və sona qədər əməliyyatların aparılması və elektron çərçivədəki qaydalara necə riayət olunması və onu necə sahibkarlıq işindən elektron platformanın bir-birinə adaptasiyası. Yəni, əsasən internet kimi elektron vasitələr vasitəsi həyata keçirilən bir biznesə başlamaq və onu idarə etmək prosesi. Azərbaycancada çalışdım, bunu verəm sizə. Sonra elektron sahibkarlıqda əsas burada böyük əksəriyyəti təbii ki, bu platformdan qazanc əldə eləmək üçün və ya zərər vermə potensialına malik elektron müəssisənin idarə edilmə mexanizmidir. Təbii ki, burada iki aspekt nəzərə alınır. Çünki platforma qurula bilər, o da asılıdır sizin o platformanı sistemli qurma formatından. Domeni necə formatlaşdıracaqsınız və aksesi necə quracaqsınız, stepləri necə quracaqsınız, attractivenessi necə verəcəksiniz. Bunlar artıq burada da design thinking müəyyən aspektləri öz əksini tapır. Məsələn, create an e-business, e-entrepreneurship platformasında siz belə bir domen adını müəyyən edirsiniz və onu necə seçmək üsulları və sistemə necə daxil edirsiniz. Çox yorucu və çox labirint işləm gedişlərinin edilməsi elektron sahibkarlıq üçün məqsədə uyğun hesab olunmur. Çünki insanlar müəyyən müştərilər müəyyən bir məhsul almaq üçün çox da dərin araşdırmaya da ehtiyacları yoxdur. Çünki platform o qədər sadə, bəsit və attraktiv cəlbəciliyi baxımından önəmli olmalıdır. Məsələn, bəzən olur ki, elektron sahibkarlıqda ciddi problemlərdən biri bunun təhlükəsizliyi, qanuni aspektlərin nəzərə yetirilməsi önəmlidir. Çünki bəzən fraudlar baş verir, illegal, qeyri-qanuni proseslər baş verir ki, buna qarşı da sistemi formatlaşdırarkən xüsusi həssasiyyət göstərmək lazımdır. Yəni, onun üçün mən bayaq vurguladım ki, e-biznes platformasını açmaq asandır, amma onu bir sistemə və auditoriya uyğun və sistemli bir formatda formatlaşdırmaq asan məsələ deyil və onun steplərini biz əgər ayrıca bir kurs olaraq qoşulmaq istəsəniz, mən onun bütün detallarını sizə vermiş olacağım. Sonra ən çox harda səhvlər olur elektron platformda? Bəzən yanlış məhsulun onlayn satışı məsələsində, məsələn, web saytın potensialı baxımından ola bilər ki, ilk impression düzgün çatdırılmaya bilər. Sonra navigation sisteminin məsələsi ola bilər. Bəzən kontakt nömrələrinin unudulması səbəb ola bilər. Məsələn, supporting only one browser məsələsi də bəzən rol oynayır ki, səhvlərdir elektron sahibkarlıq üçün. Bunlar əsas qeyd elədiyim neqativ aspektlərdir. Ümumiyyətlə, elektron sahibkarlığın formatlaşdırarkən
bəzən equation to startup bəzən deyirlər. Bayaq onun içində vurğuladım ki, elektron sahibkarlığın bir digər bir formatı startup formatında da onu formalaşdıra bilərsiniz. New business edirsiniz, onu innovation edirsiniz və onu texnologiyaya adaptasiya edirsiniz, sonra onu passion edirsiniz. Yəni ki, insanlara önəmliliyini çatdırırsınız və finalda startup-ı formatlaşdırırsınız. Keçirik gamification. Gamification oyunlaşma prosesi və ən çox da müasir dövrdə dediyim kimi Skandinaviya bölgəsində bu sahə ayrıca bir ixtisas kimi universitetlərdə tədris olunur. Bunu bizneslə necə tətbiq olunma üsullarını yalnız oyunları aparmaqla deyil və onu biznes üzərində necə aparmaq üsullarını və müxtəlif game üsulları ilə prosesi daha sadələşdirməyə imkan verir. Məsələn, gamification-ın əsas o komponentləri motivasiyadır. Bunu necə formatlaşdırırsan, mastery məsələsidir. Triggerlərin olmasıdır. Yəni bunlar gamification-ın əsas hədəf komponentləri hesab olunur. Sonra gamification biznesdə burada təbii ki, müştərinin cəlb olunması aspektinə biz diqqət yetiririk. Sahibkarın insentivliyi məsələsi önəmlidir. Collaboration işinin və timi necə hər hansı bir təsvir olunan işə və onun həllinə cəlb etmək prosesi necə formatlaşdırırsınız? Sosial dəyişiklikləri necə edirsiniz? Bütün bunları gamification platformasından müraciət etməklə onun biznesdə tətbiqindən ayrı ola bilərsiniz. Bəzən gamification-da moral hazard problemlər var. Məsələn, bəsit bir sizə deyəcəm, reward məsələsi var, bilirsiniz, mükafatlandırma. Bu gamification-da əsas vacib olan aspektlərdəndir. Bəzən isə siz insanları reward eləyə bilərsiniz nə iləsə, amma nəticə baxımından onlar demotivat ola bilərlər. Əgər bu uzun müddət davam edərsə. Və yaxud da başqa bir sample nümunə deyəcəm sizə. Məsələn, hər hansı bir uşağa 1 dollar verirsiniz ki, hansısa bir məhz problemini həll eləsin. Yəni, artıq orada motivasiya alır və hansısa bir vermiş riyazi bir problemi təhlilini aparır dərsi ilə əlaqədar olaraq. Yəni, bunlar da bir moral hazard problemlər gamification-da baş verir bəzən bunların olması. Bir də gamification-da əsas game mexanikləri var. Pointlərdir, yəni bilirsiniz, badge-lərdir. Sonra leaderboard-lardır, kimlər ki, leaderboard-da ola bilsin ki, verilən suallarda da siz sertifikat almaq üçün verilən prosesdə leaderboard aspektini görmüş olacaqsınız. Amma bunu bir biznes mühitində də tətbiqi olduğu zaman orada artıq tamam bir fərqli formatda bunu formatlaşdırmaq olur. Bunun üçün də ayrıca bir gamification dərsinə gəldiyiniz zaman bütün bu incəliklərini, case-lərinə mən sizə verə bilərəm. Sonra gamification-la bağlı demək olar ki, mən danışdım və məncə artıq bununla çıxışı tamamlayıram. Mənə gəlir ki, çalışdım ki, maksimum dərəcədə sizinlə qeyd olunan prioritet istiqamətlərin core konseptlərini qısa da olsa sizə çatdırım. Və indi mən sizin suallarınızı dinləməyə hazıram. Suallarınızı müraciət edə bilərsiniz və ondan sonra bir tamamlaya bilərik. Buyurə bilərsiniz. Təlim videosundan siz əldə edə biləcəksiniz platformla bağlı. Zatən bitdikdən sonra bu videosu ilə paylaşacaq və hər biriniz detallı platformların adları barəsində mənim bütün çıxışlarım və verdiyim linklər hər biri orada ətraflı öz əksini tapacaq. Amma qaldı ki, questionnaire-in formatı ingilis dilində bəli hazırlanmışdı. Və ingilisində də sadə formatda hazırlamışam. Ümid edirəm ki, o prosesdə aktiv iştirak edəcəksiniz. Platformun bir daha da burada qeydən biri Jenny AI oldu. Bu literature review ilə bağlı oldu. And digəri SPSS, IBM SPSS.
IBM SPSS-i, mən sizə deyim, trial version 30 gün müddətində verilir. Amma ola bilər, əgər skizləriniz, IT skizləriniz professional olsa, crack version-ı da tapıb onu indirə bilərsiniz. Digəri də R proqramı idi. R proqramıydı. R proqramingdə free-dir. Bunu sadəcə onun mərhələləri var. Mərhələli formatda düzgün onu download etmək lazımdır. Çünki iki fərqli linklər üzərində onu aparmaq lazımdır. Buyurun, xoşdur. Başqa suallar yoxdursa biz tamamlaya bilərik. Çox sağ olun, təşəkkür edirəm. Ümid varam ki, suallar yoxdursa biz tamamlayaq, yekunlaşdıraq. Sağ olun diqqətiniz üçün, ayırdığınız zaman üçün. Ümid varam ki, direkt proqramlarda iştirakla bağlı öz mövqeyinizi TCS təşkilatına bildirmiş olacaqsınız. Çox sağ olun, minnətdaram. Təşəkkürlər.